Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Bugün Arbnin aparıcısı jurnalist Elgiz Ekber'in doğum günüdür. Oxu24.com haber verir ki, aparıcının bugün 50 yaşı tamam olur. Elgiz Ekber 1974-cü ildə Rusiya Federasiyasının Yaroslavl vilayətində anadan olub. Bakı Kommersiya Məktəbini bitirdikdən sonra Azərbaycan Dövlət İqtisad Universitetinin Qeyri-Ərzaq Malları üzrə Əmtəşinaslıq Fakültəsində təhsilini davam etdirib, iqtisadiyyatla bağlı məqalələrlə mətbuata gəlmiş, sonradan mədəniyyət yazarı kimi tanınıb uzun müddət saytlarda. Jurnallarda redaktor müavinin, qəzetlərdə isə redaktor işləyib, 2007-ci ildə Aynastvidə bağlama verilişinin aparıcısı kimi fəaliyyətə başlayıb. Bağlama Elgizin cümə axşamları, Elgizli axşamları toy olsun, sən tək deyilsən xoş qədəm Hidayət qızı ilə birlikdə, adam içində günə baxan, hazırda isə Arabatvidə Elgizlə izlə verilişinin aparıcısıdır. Elgiz Əkbər 9 May 2015-ci ildə Əsmər xanımla evlənib. Bu evlilikdən bir qız övladı var, Oxu24.com kollektivi Elgiz Əkbəri doğum günü münasibəti ilə təbrik edir.